Salam hörmətli müəllimlər və müəllim namizədlər. Mən Azər Nəbiyev, Taymdə biologiya üzrə təlimçi müəllim kimi fəaliyyət göstərirəm. Bununla yanaşı eyni zamanda da əvvəllər də müxtəlif özəl orta təhsil müəssisələrində, həmçinin hal-hazırda da Bakıda yerləşən ümumi təhsil məktəblərində biologiya müəllim kimi öz fəaliyyətimi davam elətdirirəm. Və həmçinin pedaqoji fəaliyyətim dövründə 5 ildən artıq müddətdə MİQ və sertifikasiya üzrə müdavim hazırlığında da iştirak etmişəm və bu sahədə də fəaliyyətimi davam etdirirəm. Ümumiyyətlə, 20 ildən artıq pedaqoji staja malikəm, bakalavr təhsilimi Bakı Dövlət Universitetinin biologiya fakültəsində almışam. Magistr pilləsi üzrə təhsili Gəncə Dövlət Universitetində insan və heyvan fiziologiyası üzrə başa vurmuşam. Pedaqoji fəaliyyətim dövründə bir çox əhəmiyyətli seminarlarda və konferanslarda iştirak edib sertifikatlar əldə etmişəm. Özəl kurslarda fəaliyyət göstərdiyim müddətlərdə həmin kurslarda metod birləşmə rəhbəri kimi fəaliyyət göstərmişəm. Bir çox sınaqların təşkili, yazılmasında da iştirak eləmişəm. Əgər bilik və bacarıqlarınızı artırmaq, yüksək nailiyyət əldə etmək istəyirsinizsə, Taymin peşəkar müəllimləri ilə birlikdə hazırlaşmağa dəvət edirəm.